Prezident İlham Əliyev Azərbaycan Respublikasının İqtisadi Şurası haqqında əsasnamənin təsdiqi və Azərbaycan Respublikasının Maliyyə Sabitlik Şurasının əsasnaməsinin təsdiq edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 31 iyul tarixli 1565 nömrəli fərmanının ləğv edilməsi barədə fərman imzalayıb. Redaktor Nöqtaz xəbər verir ki, fərmana əsasən Azərbaycan Respublikasının İqtisadi Şurası haqqında əsasnamə təsdiqlənib. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməlidir. Azərbaycan Respublikasının Maliyyə Sabitlik Şurasının əsasnaməsinin təsdiq edilməsi haqqında Azərbaycan Respublikasının Prezidentinin 2017-ci il 31 iyul tarixli 1565 nömrəli fərmanı Azərbaycan Respublikasının Qanunvericilik Toplusu 2017-ci il nömrə 7 maddə 1375 ləğv edilib. İşğal altında olan torpaqlarımızın azad edilməsi uğrunda gedən döyüşlərdə iştirak edən və müharibə bitsə də axtarışları aylardır davam edən daha bir döyüşçümüzün nəşi tapılıb. Redaktor Nöqtazın məlumatına görə itkin kimi axtarışda olan 1998-ci il təvəllüdlü hərbi qulluqçu Aslanov Bəxtiyar İlqar oğlunun cənazəsi ötən gün Murov dağının Ağbaba yüksəkliyində aşkar olunub. Şəhid döyüşçü əslən Şuşa şəhərindəndir və ailəsi illərdir ki, müvəqqəti olaraq məcburi köçkün qismində Naftalan şəhərində məskunlaşıb. Müddətdən artıq hərbi xidmət edən həqiqi hərbi qulluqçu kimi Daşkəsən rayonu ərazisində yerləşən ən sayılı hərbi hissədə qulluq edib. Ailəsi ilə ən son sentyabr ayının 27-sində rabitə əlaqəsi yaradıb. Anası Tünzalə xanıma mesaj yazaraq, haqqınızı halal edin, əzizlərim, mən ağır döyüşə gedirəm, deyə yazıb. Qeyd edək ki, nəşi tapılan şəhid döyüşçü bugün Naftalanda son mənzilə yola salınacaq. Allah rəhmət eləsin. Cümhuriyyət tarixində ən böyük infrastruktura, yaxın tariximizin ən savadlı insan resurslarına sahibi, artıq öz strategiyasını müəyyənləşdirən, taktikalar tətbiq edən, hədəflərinə doğru yürüyən müstəqil bir Türkiyə var. Axar Nöqtaz xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, AKP-nin Gənclər Təşkilatının iştirakı ilə keçirilən toplantıda deyib. Bütün təxribat səylərinə baxmayaraq, birlik və həmrəyliyin ən güclü olduğu dövrdəyik. Tariximizin hər sahəsində qətiyyətlə irəlilədiyimiz bir dövrdəyik. Ölkəmizi kosmosda təmsil edəcəksiniz. Dizayndan proqrama, istehsaldan inkişafa qədər yeni iqtisadiyyatın hər mərhələsində siz olacaqsınız. Rəqəmsal dünyanı quracaqsınız. Universitetlərimizi marjinal qruplar üçün fəaliyyət sahəsi olmadan bir elm evi halına gətirəcəksiniz. Ərdoğan gənclərə müraciətində qeyd edib. Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyə Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu'nu təbrik edib. Redaktor Nöqtaz xəbər verir ki, o bu barədə öz Twitter hesabında paylaşım edib. Paylaşımında qeyd edilir. Dəniz quldurlarının hücumuna məruz qalan və əsir götürülən 15 Türkiyə vətəndaşının azad olunması xəbəri bizi çox sevindirdi. Türkiyəli qardaşlarımızı və onların ailələrini, habilə dənizçilərin azad olunmasında xüsusi əməyi olan qardaşım Mevlüt Çavuşoğlu'nu ürəkdən təbrik edirəm. Azərbaycan ordusu müharibədə qələbə çalsa da strateji müttəfiqlə birgə hərbi təlimlər vasitəsilə daimi gücünü artırmalı, Türkiyənin və NATO-nun standartlarını mənimsəməlidir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. Politoloq Qarşıda Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin keçirdiyi birgə hərbi təlimlərin strateji önəminə diqqət çəkib. Azərbaycan Türkiyə ilə əvvəlcədən razılaşdırılmış qrafika uyğun olaraq il ərzində 3 və ya 4 birgə hərbi təlimlər keçirir. Bu ənənə illərdir uğurla davam edir. Birgə hərbi təlimlər Türkiyə-Azərbaycan hərbi ittifaqının daha da güclənməsinə işarədir. Növbəti birgə hərbi təlimlər Türkiyənin Ermənistanla sərhədinə yaxın Qars bölgəsində keçiriləcək. Bunun da Azərbaycan və Türkiyə üçün xüsusi əhəmiyyəti var. Birincisi, Azərbaycan ordusu müharibədə qələbə çalsa da, strateji müttəfiqlə birgə hərbi təlimlər vasitəsilə daimi gücünü artırmalı, Türkiyənin və NATO-nun standartlarını mənimsəməlidir. Bu mənada, bu hərbi təlimlər NATO-nun da maraqlarına uyğun olmalıdır. İkincisi, Azərbaycan bu birgə hərbi təlimlər vasitəsilə Ermənistana və Rusiyaya mesaj yollayır. Rəsmi Bakı demək istəyir ki, Azərbaycan müharibədə qələbə çalsa da, Türkiyənin dəstəyi ilə ordusunu bundan sonra da gücləndirəcək. Moskvadan Qarşıdakı hərbi təlimlərə etiraz yoxdur, ola da bilməz. İrəvandan zəif etirazlar var, ancaq Kremlin susması Ermənistanı yerində oturmağa vadar edir, deyə Elxan Şahinoğlu xüsusilə vurğulayıb.
Azərbaycanın rəsmi nümayəndəsi ilə keçmiş və Qondarma Dağlıq Qarabağ Respublikasının separatçı terrorçu rəhbəri arasında görüş keçirilir. Axar.az xəbər verir ki, bu iddia ilə separatçı terrorçuların nümayəndəsi Lusini Avanesyan çıxış edib. Onun sözlərinə görə görüş Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armin Abazyan və Qarabağdakı Rus Sülhməramlı kontingentinin rəhbəri Rüstəm Muradovun iştirakı ilə baş tutub. Avanesyan bildirib ki, görüşdə itkin düşənlərin axtarışı, əsirlərin qaytarılması və digər humanitar məsələlər müzakirə olunub. Bundan başqa 90-cı illərdəki hərbi əməliyyatlardan sonra taliləri naməlum olan vətəndaşlar barədə də söhbət aparılıb. Avanesyan danışıqların təfərrüfatı ilə bağlı əlavə məlumat verməyib. Danışıqlar hələ başa çatmayıb. Hər hansı bir söz, səhv formu ziyan verə bilər. Gəlin hadisələrin inkişafını birlikdə gözləyək. Çünki hər hansı müsbət irəliləyiş hamımız üçün yaxşı xəbər olacaq. Separatçı terrorçuların nümayəndəsi görüşdə Azərbaycanı təmsil edən nümayəndənin kim olduğunu açıqlamayıb və bunu qarşı tərəfin səlahiyyəti kimi qələmə verib. Qeyd edək ki, Azərbaycanın Qarabağda heç vaxt hər hansı qurumun və onların rəsmilərinin mövcudluğunu tanımayıb və bütün beynəlxalq təzyiqlərə baxmayaraq onlarla bir dəfə də olsun hər hansı görüş keçirməyib. Azərbaycan Qondarma Dağlıq Qarabağ Respublikası yaradanın da, Azərbaycan torpaqlarını işğal altında saxlayanın da Ermənistan olduğunu açıq şəkildə bəyan edib və bütün danışıqları da müharibəni də bu ölkə ilə aparıb. Xüsusilə vurğulamaq yerinə düşər ki, Arayik Artunyan haqqda Azərbaycanda cinayət işi qaldırılıb və bu terrorçu axtarışdadır. Azərbaycanın rəsmi nümayəndəsinin terrorçu ilə görüşməsi mümkün görünmür. Yayılan məlumatla bağlı Xarici İşlər Nazirliyinə sorğu göndərilib. Azərbaycan şahmatçısı Teymur Rəcəbov Opera Euro Rapid yarışının yarım finalında mübarizəni dayandırıb. Publika.az xəbər verir ki, dünən yarım finalın ilk günündə Amerika Birləşmiş Ştatı təmsilçisi Uyel Sisoya məğlub olan təmsilçimiz bugün hesabı bərabərləşdirmə şansından istifadə edə bilməyib. Beləliklə, hər iki yarım final görüşündə məğlub olan Teymur finala vəsqə qazana bilməyib. O, sabah 3-cü yer uğrunda mübarizə aparacaq. Grossmeisterin rəqibi Magnus Carlsen, Norveç, Maxim Vaşneralqraf, Fransa cütünün məğlub olacaq. Qeyd edək ki, turnirin ümumi mükafat fondu 100 milyon ABŞ dollarıdır. Qalib 30 min dollar qazanacaq. Dəhşətli emosional narazılıq yaşayan bir neçə yüz min insan var və başqa 1 milyon adam da var ki, Nikol Paşinyandan narazıdır, amma proseslərdə iştirak etmək istəmirlər, çünki psixoloji cəhətdən sınırdırlar. Yeni Sabah.az xəbər verir ki, bunu Ermənistanın Birləşmiş Müxalifətinin Başnazirliyə namizədi, sabit müdafiə naziri Vazgen Manukyan deyib. Atdığımız və atacağımız adımları daha təsirli etmək üçün bu insanları küçələrə çıxara bilməliyik, sabiq nazir vurğulayıb. Manukyana görə Paşinyan özü bir neçə səbəbdən hakimiyyətdən əl çəkməyəcək. Birincisi, bundan sonra qərarlarına və atdığı adımlara görə cavab verməli olacağından çox qorxur. İkincisi, hakimiyyət acgöz insanların əllərindədir və bundan həzz alırlar. Buna görə də hakimiyyətdən əl çəkməyəcəklər. Bu vəziyyətlə hakimiyyəti ayaqda saxlayan sütunlar qırılmalıdır. Sütunlardan biri də mənim adımın fraksiyasıdır. Bu fraksiya ilə işləməliyik. Bundan sonra insanlarla pis rəftar edən bir neçə yüksək rütbəli polis məmuru var. 2-3 sütun çökərsə onlar da çökəcək. O, insanların təcrübədən fəlakətin miqyasını anlamağa başladıqlarını və bu cür adamların sayının getdikcə daha da çoxalacağını deyib. Anketlər insanların şokdan qurtulduğunu göstərir. Hərəkətimiz baş verənlərdən dərs çıxarıb və mitingləri daha böyük enerji ilə davam etdirəcək. Məmurların dövlətə və xalqa vicdanla xidmət etməsinin təmin olunması, bu sahədəki nöqsanların aradan qaldırılması dünənlə yanaşı, bugünün də ən aktual problemlərindəndir. Məhz bu problemin həlli ilə bağlı zaman-zaman müxtəlif təkliflər səslənib ki, bunlardan biri də bugünlərdə səsləndirilən siyasi vəzifə tutan nazirlərin fəaliyyətə başlamazdan öncə and içməsi ilə bağlıdır. Hesab olunur ki, hakim və dövlət qulluqçuları kimi, nazirlərin də fəaliyyətə başlamazdan öncə belə bir and içməsi onların vicdanla xidmət etməsinə müsbət təsir göstərə bilər. Bəs əslində necə nazirlərin xidmətə fəaliyyətə başlamazdan öncə and içməsi onların xalqa və dövlətə dürüst vicdanla xidmət etməsini təmin edə bilərmi? Doğrudanmı belə bir and həmin şəxslərlə milyonluq sərvət arasında keçilməz sədr rolu oynaya bilər? Yeni Sabah.az xəbər verir ki, bu barədə danışan siyasi elmlər doktoru, politoloq Cümşüd Nuriyev məmur tamahının qarşısının hansısa andla alınacağına inanmadığını vurğulayıb. Mən Azərbaycan reallığında bu məsələdə hər hansı
hansı məntiq görmürəm. Baxın, and içən hakimlər dövlət qulluqçuları arasında bu anda xilaf çıxanlar yoxdurmu? Odur ki, nazirlərin and içib bu anda sadiq qalacağını inanmıram. Bunlar məsciddə namaz qılıb əllərini Qurana bassalar, yenə də onların səmimiyyətinə inanmayacağam. Çünki bizdə psixoloji olaraq fərqli bir durum formalaşıb. Vaxtilə vəzifədə işləyən, amma indi çətinliklə dolanan adamlara bilirsiniz nə deyirlər? Deyirlər ki, dövlətin malı dəniz, yeməyən kəniz. Bu deyimi indi biraz da düzəldiblər. Deyirlər ki, dövlətin malı dəniz, yeməyən donuz. Biz əgər bu dövlətə düzgün xidmət etmişiksə və əvəzində bizi belə bir heyvana bərabər tuturlarsa, buna nə ad vermək olar? Bu psixoloji bir məsələdir və bunu ilk növbədə psixoloji baxımdan həll etmək lazımdır. Unutmaq olmaz ki, bizdə adi bələdiyyə sədri o kürsünü görən kimi çaşır. Hesab edirəm ki, bu istiqamətdə nəyisə dəyişmək, yaxşılaşdırmaq istəyiriksə, o zaman tamam başqa proqram əsasında fəaliyyət göstərməliyik. 44 günlük vətən müharibəsi Ermənistanın kapitulyasiyası ilə nəticələndi. Düşməni döyüş meydanında darmadağın edən şanlı ordu öz əzəli və əbədi torpaqlarını işğaldan azad etdi. Ermənistanın məğlubiyyətini əks etdirən 10 noyabr bəyanatından sonra sərhədlərin müəyyən edilməsi, demarkasiyası nəticəsində yeni ərazilər Azərbaycana təhvil verilir. Yeni Sabah.az xəbər verir ki, mövzu ilə bağlı fikirlərini şərh edən politoloq Əziz Əlibəyli deyir ki, 10 noyabr sazişi əsasında indiyə qədər Azərbaycana 30-dan artıq kənd qaytarılıb. Bunlar Cəbrayılın, Qubadlının, Laçının müəyyən kəndləridir ki, döyüş nəticəsində onlar qaytarılmamışdı. Qazaxın 7 kəndi və Kərkinin məsələsi ona görə həll olunmalıdır ki, dəhliz problemi öz həllini tapsın. Dəhliz problemi həllini tapdıqdan sonra Qazaxın 7 kəndi və digər məsələlər həll olunacaq. Əziz Əlibəylinin sözlərinə görə demarkasiya nəticəsində Ermənistanın 40 kəndi və Qeyqarkunik rayonu Azərbaycan əsgərinin nəzarəti altına düşüb. Qeyqarkunik rayonu Göyçə gölünün sahillərini əhatə edir. Bu ərazilər Göyçənin qədim Kəvər illəri dediyimiz bölgələrinə aiddir. O bölgələrin Azərbaycanla sərhəd olan hissəsində Tovuz, Gedəbəy, Daşkəsən, Kəlbəcər, Qubadlı və digər rayonlarda Müdafiə Nazirliyinin və sərhəd qoşunlarının əsgərləri döyüş xidməti həyata keçirirlər. Bu bölgələrdə həm sərhədin tam şəkildə təmin edilməsi, həm də demarkasiya ilə bağlı yeni sərhədin müəyyənləşdirilməsi nəticəsində 40-a yaxın kənd və Qeyqarkunik şəhəri Azərbaycan əsgərinin nişancağı altına düşüb.